nə olsalar torpağı qorumaq lazım. Bir şəhidin anasına deyib getdiyi bu sözlər böyük bir xalqı ayaqda saxlayacaq gücə malikdir. 6 uşağım var, 3 qız, 3 oğlu. Axırıncı oğlumdur, son 5 oğlumdur, şəhid olan. Belə körpəlikdən də elə şirtofaz danışıb gülənik. Və də onu da evləndirdim, toy elədim. 2 uşaq oldu. Sentyabrın 28-də könüllü getdi. Oktyabrın 30-da da. Şəhid oldu Elsəvər Əliyev. O, 1992-ci il yanvar ayının 1-də Gədəbəy rayonunun Arusu kəndində doğulub. O da vətən müharibəsini səbirsizliklə gözləyən qəhrəman oğullardandır. Biz olmuşuq 4 qardaş, 4-ümüz də hərbiyə gedib gəlmişik, zvani ilə gəlmişik, qramoto ilə gəlmişik. 3 evlad böyüdü, 6 evladım var, 3 qız, 3 oğul. Qızlarım da dağcı deyir, mən də gedirəm müharibə hazıram, Allahım da olsun. Evlatlarım üçü də hərbi çəkdi. Bir Naxçıvanda sulh verilədi. Biri Lənkəran verilədi, böyük oğlu. Bu da ki, getdi, həm Çasda getdi, Çasda adı sanında oldu. Bax, məktəblərdə də göndərirdilər o Çastan ki, belə bir tələbə yetişdiribsiniz. Bax, indi həm mol təzə direktorlar, ondan qabaq olan direktorlar. Komissarlığa gedirəm, komissar deyir, belə insan bizə rastlaşmayıb. Deyirəm, atam mənə, deyirəm, dediyim sözün yəsiyəm, deyirəm, oğul, getmə də tələsmə, deyir, yox, babam nə tərcə edib, mən elə gedəcəm. Kiçik bir kənddir, 80 evdən ibarət bir kənddir, ancaq bu kəndin indiyə qədər 20-dən çox elmlər namizədi, elmlər doktoru var hal-hazırda. Professorlar, akademiklər hal-hazırda yaşayırlar. Ancaq vətənpərvar evlatlar da çoxdur. Bugün Elsəvər şəhid kimi biz hər dərslərimizdə Elsəvərin adını anırıq, bütün şagirdlərimizə onu təbliğ edir ki, şəhid. Çünki hər kəs gördüyünü görür. Bunların gözünün qarşısında böyümüş bir oğul, qonşusu, kəndçisi, tanıdığımız bir adamın, şagirdlərin yanında böyük bir nüfuz sahibidir. Yəni şəhid kimi. Hər dərsimizdə imkan olduqca biz tarix müəllimlə özümüz təbliğ edirik. Füzuli, Laçın, Qubadlı rayonlarının azad olunmasında qəhrəmanlıqlar göstərən Elsəvər Əliyev 2020-ci il oktyabr ayında şəhidlik zirvəsinə yüksəlib. Vətən uğrunda hərbi xidmətə görə Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib.